Salamu alaykum əziz kanal izləciləri. Bu gün Yeni Yasamal mərkəzində olduqca möhtəşəm, super bir mənzil nəsit təqdim edəcəm. Həqiqətən super təmir olunub, ideal bir mənzildir. Əlim yanında da satılır. Yeni Yasamalda ələsiz hausun düz yanında yerləşir, mərkəz hissədədir. Mənzilin giriş hissəsini sizə hissə göstərmək istəyirəm. Gəlin Də mənzilimizin dəhlizinə baxın, aksesuallarına baxın. Əziz müştərilərimiz, Video keçməzdən öncə, zəhmət olmasa kanalımıza abunə olmağı biz izləməyi unutmayın. Çox münasib bir qiymət var. Videonun sonuna kimi izləyin, videonun daxilində qiyməti qeyd eləyəcəm. Mənzilimiz 112 kvadratmetrdir. Çox ideal bir mənzildir. Sol tərəfdə bizə mənzilimizin sanitar qovşağı qarşılıq. Bir dənə bu sanitar qovşaqtakı şkafı, aksesualları falan baxın, hamısı keyfiyyətlidir bahalı, çox mükəmməl bir mənzildir. Bütün hər bir e, otaqları, hər bir sanitar qovşağı olsun, eyvanı olsun, hamısı təmiridir, super təmiridir. 14 mərtəbəli binanın 3-cü mərtəbəsindədir. Mərtəbəsi də çox gözəldir. Nə yündürdü, nə alçaqdır. Bura hamamıdır, gördünüz kimi. Aksesuarlar falan görürsüz, güclü günəşin yanmağı və s. Zövqlü bir evdir, zövqlə təmir olunub. Burada kabini də var. Gördünüz kimi. Hamamı superdir, həqiqətən. Hamam tualetə söz ola bilməz. Mənzilimiz bir daha qeyd edirəm 112 kvadratmetrlidir. 2-dən 3-ə birinci işıqla düzəldilib. Bütün otaqların pəncərəsi var. Bütün otaqların pəncərəsi var. Gördüyünüz kimi bir dənə mənzilə baxın. Sağ hissədə mənzilimizin ilk otağı, zalı yerləşir. Zala baxın, təmirinə baxın. Mükəmməl bir təmiridir, həqiqətən. Super təmiridir. Bir dəqiqə qeyd edirəm. 112 kvadratmetrdir. Yenisəməl mərkəz hissəsində yerləşir. Ləziz halsun yanında yerləşir. Bura zal hissəsidir. 2.5ə düzəlmədi, 3 otaqdır. Superdir, həqiqətən. Olduqca möhtəşəm bir mənzildir. 2.5ə düzəlmədi. Bütün pəncərə bütün otaqların pəncərəsi var. Gözəl bir dənə orada pəncərəsi də var. İşıq düşən, gözəl bir mənzildir, fərah bir mənzildir. Bir dəqiqə deyim, 112 kvadratmetrlidir, 2 dənə üstə -də düzəlmədir. Keçək ilk yataq otağını göstərəm sizə. Burda mənzilimizin ilk yataq otağıdır. İlk yataq otağına daxil olaq. Əziz müştərilərimiz, hər şey göz önündədir. Tərifləməyə, izah etməyə ehtiyac yoxdur. Mənzilimiz mükəmməl təmir olunub, həqiqətən 14 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. Yenə Samol mərkəzindədir. Mənzilimizin sənəd haqqında məlumat vermək istəyirəm. Sənədi inşallah may ayında kupca olacaq. Yəni may ayında kupçası təhvil verilir. Kim ki mənzil almaq istəyirsə may ayında kupçasını da götürəcək. Yəni təxmini indi aprel ayıdır. İnşallah 1 ay sonra. Bura ilk yataq otağımızdır. Bir daha qeyd edirəm. Super yataq otaqları var. İndi ofis yataq otağına da keçəcəyik. Burdan eyvana çıxışı da var, onu da qeyd eləyim. Yatdan çıxmamış. Frosta qaranlıqdır. Ona görə çox göstərməyəcəm. Yəni şotqalıdır. Burda da istilik sistemi vəsaitə yerləşdirilib. Əziz izləyicilərimiz, zəhmət olmasa kanalımıza abunə olmağa, bizi izləməyi unutmayın. Burda mənzilimizin digər ikinci yataq otağı yerləşir həm yataq otaqlarının, zalının və s. hamsının pəncərəsi var. Çox geniş evdir, olduqca geniş evdir. Bir də evə baxan zəhmət olmasa aksesuallarını, çılçıraqlar və s. Möhtəşəm bir mənzildir. Mənzildə söz ola bilməz. Yeni əsəmal mərkəzində yerləşir, binası da elit bir binadır, super bin binadır, məhəlləsi də qəşəngdir. Yolun düz qırağıdır. İnfrastruktur olan bir yerdir, bağçadır, məktəbdir, xəstəxanadır və s. evin düz yanında yerləşir. getə mənzilimizin mətbəxini sizə təqdim edeyim. Dəhlizi görürsüz, uzun, enli, yəni qonaq qarşılayanda vəsaitə heç bir sıxıntı yoxdur da 10 nəfər mənzilə daxil olsun, yenə də bir sıxlıq yaranmayacaq. Bura da mənzilimizin mətbəxidir. Mətbəx də kiçik deyil və pəncərəsi də var. Burada da mətbəx mebeli yığılıb, qəşəng. Zövqlü bir mətbəx mebeli də var, gördünüz kimi. Bir də qeyd edirəm, 112 kvadratmetrdir. 2-dən 3-ə düzə düzəlmədi. Yeni Yasamal mərkəzində, Ləziz Həsən Osmanlı hamamının düz yanında yerləşir, yolun qırağındadır. Mərkəz hissədədir, infrastruktur olan bir yerdədir. Mənzilimizin ilkin qiyməti də 127.000 manatdır. Əziz izləyicilərimiz, bu qiymətdən çox düzü simvolik endirim nəzərdə tutub. Mənzilin sahibi. Burada da bir daha qeyd edirəm, mənzilimizin mətbəx hissəsidir. Mənzilimizin ilkin qiymətini bir daha qeyd edirəm. Mənzilimizin ilkin qiyməti 127 min manatdır. Zəhmət olmasa mənzil haqqında ciddi fikri olan şəxslər qeyd etdiyim nömrələrlə əlaqə saxlasınlar. Bizi izlədiyiniz üçün təşəkkür edirəm.